Hamıya salam değerli izleyiciler, hoş gördük yerbinizi. Bu günləri mən sizlərə Hepsi Burada Global Mobil tətbiqindən Azərbaycana necə məhsul gətirmək olar bunun haqqında danışacağım. Bundan öncə də Hepsi Burada Global Mobil tətbiqindən sifariş barəsində video paylaşmışdım və bir çox insan, belə deyək də, o videoya baxdı, əlavə suallar verdi. Mən də düşündüm, qərara aldım ki, belə bir ikinci bölümünü çəkim Hepsi Buradadan sifariş barəsində və inanıram ki, dəyərli izləyicilər, bu video sizin üçün faydalı olacaqdır. Əlavə olaraq bir neçə suallar var idi, onları da cavablandırım. Birinci sualımız o idi ki, Hepsi Buradadan sifariş etdiyimiz zaman məhsul neçə günə qapımıza gəlir? 7-12 gün arasında dəyişir bu çatdırılma müddəti. İkinci sualımız o idi ki, rayonlara çatdırılma var mı? Bəli, rayonlara da çatdırılma var. Postumuza gəlir, yəni post indeksimizi, yaşadığımız ərazidə olan post indeksimizi daxil etməklə məhsulunuz yaşadığınız ünvana çatdırıla bilər. Üçüncü sualımız o idi ki, Hepsi Burada saytından sifariş zamanı bəyan etməyə ehtiyac varmı? Bəli, bəyan etməliyik mütləq, çünki gömrükdən buraxılması üçün bu vacib bir şərtdir. Əlavə olaraq, dəyərli izləyicilər, bəyanla bağlı problem yaşayan dostlarımız burada qoyduğum Instagram səhifəsinə, Trendyol altdan xətt bəyan səhifəsinə müraciət edərək öz məhsullarını uyğun qiymətə bəyan elətdirə bilərlər. Narahat olmağa heç bir əsas yoxdur. Səhifə mənim tərəfimdən qurulmuş bir səhifədir və komanda yoldaşlarımla bir yerdə sizlərə xidmət göstəririk. Və dəyərli izləyicilər, 10.000 abunə olmağımıza az qalıb. Aşağıdan kanalıma abunə olub, video sizin üçün faydalı olacaqsa videonu bəyənib və bilməyən dostlarınız varsa bu videonun linkini onlarla bölüşməyi unutmayın. Tez bir zamanda 10.000 abunəyə çataq və sizlərə belə bir faydalı videoları çəkməkdə davam edin. Və indi isə heç vaxt itirmədən keçək videoya. Dəyərli izləyicilər, Hepsi Burada Global Mobil tətbiqindən Azərbaycana məhsul sifariş etmək üçün ilk öncə App Store və yaxud da Play Store internet mağazasına daxil olub, Hepsi Burada Global Mobil tətbiqini yükləməliyik. Hepsi Burada yazdığımız zaman belə bir logo olan bir proqramdır. Bu proqramı indirdikdən sonra daxil oluruq. Proqram açılsın, gözləyək. Açıldıqdan sonra hesabın bölməsinə gəlib, burada qayıt ol bölməsinə daxil olub, e-mail adresimizi, ad, soyad və şifrəni daxil edib qeydiyyatdan keçməliyik. Əlavə olaraq da giriş edən zaman birbaşa buradan Google hesabınızla və yaxud da iCloud hesabınızla daxil ola bilərsiniz. Mən iCloud'dan daxil oluram, yenə həmişəki kimi. iPhone istifadə edənlər iCloud'dan rahat bir şəkildə daxil ola bilərlər. Sistemin açılmağını gözləyək. Gördüyünüz kimi daxil olduq. Daxil olduqdan sonra hesabın bölməsinə gəlib, burada adreslərin bölməsinə daxil oluruq. Yeni adres eklə, adres adı yerinə ilk öncə Azərbaycana sifarişdirsə də yaşadığınız şəhəri yazırıq. Məsələn, Bakıdırsa Baku, ad soyad yerinə Ali, soyad Qasimzadə, telefon nömrəsi yerinə nömrəmizi daxil edirik. Məsələn, mən burada sallama bir telefon nömrəsi yazacağım. Ölkə olaraq Azərbaycan seçildi. Şəhər, qaldığımız şəhəri seçirik. Məsələn, Bakı. Bakıdan sonra yaşadığımız rayonu, məsələn, Yasamal rayonu seçirik. Yasamal rayonu seçdikdən sonra burada yeni Yasamal və yaxud da Yasamal olmağını seçirik. Yasamal və Yasamalda yerləşən post ünvanlarını, yəni hazırda mobil tətbiqdə istifadə olunan bu post ünvanlardır. Yəni bunlardan birini seçirik. Az 11.00 məsələn seçdik. Adres satırına isə yaşadığımız ev adresini daxil edirik. Məsələn, Bakı şəhəri, Yasamal rayonu, Nazim Hikmət, 0. Ev 0, mənzil 0. Bu arada nəzərinizə çatdırım ki, Hepsi Burada Global Mobil tətbiqindən sifariş edən zaman məhsullarımız əlavə daşıyıcı şirkət olmadan qapımıza qədər gəlir. Çatdırılma müddəti 7-12 iş günü arasındadır və burada isə bəyan etməkdə istifadə edəcəyimiz, yəni kimin adınadırsa məhsul, həmin şəxsin fin kodunu daxil edirik. Məsələn, fin kodu daxil edək. Məsələn, özümdən belə bir sallama fin kod attım və
teslimat adresi başarıyla oluşturuldu. Daha sonra ana sayfaya gəlib, burada istədiyimiz bir məhsulu seçirik. Məsələn, burada bir məhsulu seçək, 355 manatdır. Bunu səbətə əlavə edirik. Səbətə əlavə etdikdən sonra buradan çıxırıq, səbətimizə gəlirik. Səbətimizdə 355 manat kargosu və çatdırılma xidməti, yəni hər bir şeyi daxil 355 manatdır. Əlavə çatdırılma pulu ödəmirsiniz. Qapıda çatdırılma zamanında ödəniş olunmur. Ödəməyə onayla deyirik. Burada adresimizi və kartımızın üzərində olan ad soyadımızı, məsələn Ali Qasimzadə, daha sonra kart nömrəsini daxil edirik, 16 rəqəmli olan son istifadə tarixini və kartımızın arxasında olan CVV kodunu daxil etməliyik, bu da 3 rəqəmlidir. Daxil etdikdən sonra burada sözləşməni işarələyib, ödəməyi onayla basırıq və sifarişimiz qeydə alınır. Sifariş qeydə alındıqdan sonra hesabın bölməsinə gəlib, sifarişlərin bölməsindən izləyə bilərsiniz. Burada həmçinin məhsulunuzun harada olmasını da görə bilərsiniz. Əlavə olaraq, Hepsi Burada Global'dan məhsulları Kalibri Az saytı gətirir. İndi Google Chrome'a girim mən. Yəni, Kalibri yazsaz axtarış yerinə. Baxın. Hepsi Burada Global'ın işlədiyi yeganə kargo şirkətidir. Yəni, bunu göstərməkdə məqsədim sadəcə məlumatlı olmağınız üçündür. Kalibri şirkəti gətirir, bu məlumatınız olsun. Və Kalibri şirkətinin proqramını yükləməyə və yaxud da burada qeydiyyatdan keçməyə əlavə ehtiyacı yoxdur. Sadəcə deyim, məlumatınız olsun. Əlavə olaraq, gömrük bəyanı SMS-i aldıqdan sonra məhsulunuzu Smart Custom'a daxil olub bəyan etməyiniz mütləqdir. Əks təqdirdə məhsulunuz gömrükdən buraxılmayacaqdır. İnanıram ki, dəyərli izləyicilər, bu video həm qısa, həm də sizin üçün faydalı olmuşdur. Və bu qədər dəyərli izləyicilər, ümid edirəm bu video sizin üçün faydalı olmuşdur. Aşağıdan hələ də kanalıma abunə deyilsənsə, kanalıma abunə olub, video sənin üçün faydalı olduysa, videoya like atmağı unutma və gələcək videoların mövzusunun nə haqda olmağını istəyirsənsə, aşağıda komment bölməsində yazmağı da unutma. Gələcək videolarda görüşənə dək, özünüzdən müğayyət olun, hələlik.